Şəki rayonunun Baqqal kəndindəyik. Salam Ağsaqqal, necəsiniz? Mənim adım Əhməddir, dayı. Necəsiniz? Ay, axşamınız xeyir olsun. Mənim adım Əhməddir, mən bu Şəkidən deputatlığa namizədəm. Ha, Qax Şəki seçki dairəsindən deputatlığa namizədəm. Bir dənə verin bu bukletdən. Özüm hüquq müdafiəçisiyəm. Azərbaycanı ATƏT-də, Avropa Şurasında, beynəlxalq təşkilatlarda təmsil edirəm. İndi də istəyirəm Qax Şəki seçki dairəsini Milli Məclisdə təmsil edeyim bir deputat olaraq. Bir-bir gəlirəm, kəndləri gəzirəm. Qax rayonunda da 58 dənə kənd var, yarısından çoxunu gəzmişik. İndi 113 saylı Qax Şəki seçki dairəsindən də 10 dənə kənd var. Bu Baqqal kəndi də bizim dairədədir. Düzdür, Qaxlılar məni yaxşı tanıyırlar. Respublika səviyyəsində də az çox fəaliyyətim var, mediada, televiziyada çıxışlarım olur. Amma Şəki kəndlərində ilk dəfəyəm. Düz uşaqlığımız bu ana yolda keçirib, Qaxa həmişə gələndə hava yoldan gəlib keçirik. Amma Baqqal kəndində ilk dəfəyəm, insanlarla səhər 8-dən axşam 9-a kimi bu saatlara qədər gəzirik, görüşürük, görək kənddə insanların nə qayğıları var, nə çətinliyi var. Bu Baqqal kəndinin biraz yol məsələsi çətindir. Sonra yol olmayanda qaz da çəkilişi çətindir. Biraz içməli su var idi orada, yaşlı analarımız var idi, gördüm. Vedrədə su daşıyırlar. Bu çətinlikləri ki, illərdir var, bu Baqqal kəndinin məsələsini Milli Məclisdə deputat qaldırmalıdır da. İndi düzdür, mənim rəqibimdir, barəsində nəsə şərh verməyim düzgün olmaz. Amma mən istəyirəm ki, sentyabrın 1-də siz səs vermədə iştirak eləyəsiniz. Bu problemlərin bir sonraki 5 ilə keçməməsi üçün cümsa deputatımızı dəyişək. Daha fərqli bir insan olsun, daha gənc, enerjili, iki kəlməni yan-yana qoşub Milli Məclisdə sizin məsələnizi qaldıra biləcəyi, biraz cəsarətli olsun, biraz siyasi arenada qəbul olunan bir insan olsun ki, Baqqal kəndinin bu qayğıları var, insanların çətinlikləri var, onu Milli Məclisdə bir nəfər durub desin. Fərqi yoxdur, qaxlı olsun, şəkili olsun. Əsas odur ki, bu bölgənin adamı olsun. Baqqal kəndi Şəki mərkəzindən uzaqdır, nəinki qaxa. Qaxa daha yaxındır. Biz də hamımız bu torpaqda böyümüşük, bu torpağın havasını, suyunu, çörəyini yemişik. İstəyirəm, Milli Məclisdə sizi təmsil edeyim. Deputatınız olum. Təkcə indi yox, deputat seçiləndən sonra da gəlin Baqqal kəndinə. Sizlərlə görüşün, bu məsələləri bir-bir qeyd edirəm indi özümdə. Milli Məclisdə qaldıracağım məsələlər arasında ilk sırada olacaq ki, Baqqal kəndinin insanları uzun illərdir ki, yol məsələsindən çətinlik çəkirlər, qaz məsələsindən çətinlik çəkirlər, su, içməli su məsələsi var. Bunu sırayla bir-bir Milli Məclisdə danışsaq, orada da hökumət üzvləri var, nazirlərimiz var, Azərqaz, Azərişıq, Azərsuyun rəhbərləri var. Onlar da görəndə ki, Şəkinin Baqqal kəndinin deputatı parlamentdə əl qaldırıb çıxış alır və çıxışında Baqqal kəndinin, Şəki rayonunun digər kəndlərinin, ümumiyyətlə, Qax Şəki seçki dairəsinin məsələlərini qaldırır, qısa bir müddətdə bu məsələlər öz həllini tapır. Amma deputat gəlməyəndə, sizlə görüşməyəndə, bu qayğılarınızı, çətinliklərinizi görməyəndə, bu barədə parlamentdə danışmayanda heç kimin yadına düşmür. Mən də istəyirəm sizdən xahiş edeyim, mən də sizin bir kiçik oğlunuz, bir kiçik qardaşınız kimi ki, Milli Məclisdə sizi təmsil etmək şansını mənə verəsiniz, 1 sentyabrda fəal olasınız. Necəsiz bu kənddə? Başqa nə çətinliklər var? Çətinliklər bir bələdiyyə qazımız yoxdur. Kibirlər işdə var, bizdə yoxdur. Onun bir dənə çayxana yoxdur, bu hərif idi. İzmanla məşğul bir şey yox, o da bir dənə, bax, işə görürsən, uşaqlar düzəldi, bir dənə domino ilə batır. Asusə batır, getirmək günə yoxdur, yoxdur, elə bir imkan yoxdur. Yolu olmayanın. Əsas yoldur da, yol olmayandan sonra digər məsələlər də çətinləşir. Baxıram, işi dirəklərimiz deyilir, bir sovet vaxtından qalıb. Bu yıxıla bilər, ha? Hamısı elədir. Bu yaxşısıdır. Bu bir dənə yağış zədi yaxsa dayı, abı yıxılacaq. Bu televizyondan yoxdur. Tip məntəqəsi baxsana. O mu? Taxtadan qoy ver, şey yoxsun da. Adını qoy ver, tip məntəqəsi dayı, bu deputatımız... Gəlmir mi ki bu kəndə bir baş çəkmir? Gəlmir, dediniz mi bu məsələlər ona da? Neçə illərdir o işdə? Elə hətta çıxıcı bir qadına sözüm varmı deyib ki, var demirəm.
Deyibdi, niyə deyibdi, deyibdi, nə var edibsən, demirəm. Maraqlı. Da, mən istəyirəm bu dəyişiklik eləyək də, bu deputatımızı, yeni bir deputatımız seçək. Baxın, yenə araşdırın. O biraz bizdən sənə azı tək eləyək, biz cəmat biləmirlər. Deyirək ki, bu adam böyük, yəni, əvvəl nəmiyyətlə verib, sorunu olur. İstəyirəm ki, bir araşdırasınız. Bak, görürsünüz burada, indi mənim şəklim yoxdur, indi asacaq. Amma digər namizədlər də var. Bir araşdırın, baxın, görün sizə hansı yaxındırsa, kimi, kim sizin məsələvizi Milli Məclisdə qaldıra bilərsə, yerli icra hakimiyyəti ilə, yerli bələdiyyələrlə, ümumən Respublika səviyyəli dövlət qurumları ilə birlikdə sizin məsələlərinizi işıqlandırıb, həllinə nail ola bilərsə, ona da səs verin ki, növbəti 5 ildə bu Şəki rayonu Bakqal kəndinin bu çətinlikləri qalmasın. Allah sizi var eləsin, Allah sizin canınızı sağlam eləsin. Sizin şübantığı, mərhəbiyyət alın. Sağ olun, minnətdaram.